Köygöl rayonunda yerleşen Heydar Əliyev Mərkəzinin idman zalında bölgədə fəaliyyət göstərən Əlbəyaxat döyüş növü məşqlərinin seminar təlim məşq toplanışı keçirilmişdir. Tədbiri MMA, Bankration və Grifling Federasiyasının prezidenti Azad Əskərov açaraq belə seminar məşqlərin gənclərin fiziki və texniki kamilliyinin artırılmasında müstəsna rol oynamasını bildirmişdir. Federasiya prezidenti qeyd etmişdir ki, bu cür seminar məşqlər gələcəkdə Azərbaycanı bütün dünyada tanıda biləcək gənc idmançıların və onların məşqlərinin ustalıq səviyyəsinin artırılmasına yaxından kömək göstərir. Bugünkü seminarın keçirilməsinin məqsəd və məramı iştirakçılara çatdırıldıqdan sonra nümunəvi praktiki dərslərə başlanılmış gənc idmançılar və onların məşqçiləri öz bacarıqlarını nümayiş etdirmişlər. Bundan sonra nümunəvi seminar məşqlərdə fərqlənən məşqçi və gənc idmançılara Federasiya sədri tərəfindən məsləhətlər verilmiş və onlar müvafiq diplomlarla təltif olunmuşlar. Tədbirdə iştirak edən 200 nəfərdən artıq gənc idmançılara sertifikatlar verilmiş. Bura gəlməkdə bizim bu idmançıların inkişafını və dəstək olmaq məqsədinə gəldik ki, bura həmi hakimlik, həmi idmançılar arasında, həm də döyüşlərdə biz bir neçə döyüş keçirdik ki, və onlara insan isimlərdən sonra insanların biz yoxlayaq ki, necə inkişaf, necə öyrəndilər, necə öyrəndilər və necə biz bunları yoxlamaq üçün hər şey yaxşı keçdi. Mən özümə də xoş gəldi ki, yəni belə həvəskar idmançılar var, belə idmana böyük hörmət var burada bölgədə. Və bölgədə və idmanda da necə gözəl idmançı, idman sevənlər var burada. Bizdə elə oldu ki, həqiqətən də bu seminarımız çox gözəl keçdi dünən və bugünləri. Onun üçün də biz əminik ki, bu bizim köməyimiz deyəcək gələcəkdə bizim xalqımızı, Azərbaycan xalqını, bu bizim buradakı idmançılar dünya aralarında bizim adlarımızı dövlət bayrağını dalğalandıracaq. Bizim üçün də bu bir fəxrdir ki, bizim gələcəklərimizdir burada. Bizim gələcəyimizdir və Azərbaycan xalqının igidləridir. Biz də buna fəxrdir ki, belə övladlarımız var. İsrafil Səmədoğlu, Kür İnternet Televiziyası, Göygöl.